Hər vaxtınız xeyir olsun. Noyabrın 1-dən qüvvədə olan delimitasiya ilə bağlı əsasnamə sülh müqaviləsi istiqamətində danışıqların müsbət məcradan inkişafının əyani göstəricisidir. Razılaşdırılan məsələlər əhəmiyyətli olmaqla bərabər, həm də sülh sazişində yer alan əsas müddəalardandır. Azərbaycan və Ermənistan arasında dövlət sərhədinin delimitasiyası və sərhəd təhlükəsizliyi məsələləri üzrə komissiyanın 10-cu görüşünün yekunları üzrə məlumata görə Azərbaycan Baş nazirinin müavini Şamil Mustafayev və Ermənistan Baş nazirinin müavini Mihail Qriqoryan sərhəd xəttinin ətrafında fikir mübadiləsi aparıblar. Görünür tərəflər iki tərəfli sülh gündəliyinin irəli aparılması, sülh sazişi, sərhədlərin delimitasiyası və demarkasiyası, eləcə də qarşılıqlı maraq doğuran digər məsələlər ətrafında ciddi səylə çalışır. Başqa sözlə desək, Ermənistanla sülh sazişi danışıqlarında ciddi irəliləyiş var. Mövzunu elə siyasi ekspert Yeganə Hacıyev ilə müzakirə edəcəyik. Hoş gördük Yeganə xanım. Təşəkkür edirik dəvətimizi qəbul edib gəldiyinizə görə. Və elə istərdim, ilk elə fikrinizi öyrənək bu görüşlə bağlı. Öncəliklə dəvətə görə təşəkkür edirəm sizi və bizim izləyicilərimizi salamlayıram. Bildiyiniz kimi son 44 günlük vətən müharibəsindən keçən 4 ildən sonra, artıq 5-ci ilə keçəcək bir neçə gündən sonra Ermənistan-Azərbaycan arasında sülh sazişinin imzalaması üçün kiçik də olsa irəliləyişlər ümumilikdə yekun olaraq sülh sazişinin imzalamasına gedib çatacaq yol üçün addımlayırıq və ilkin olaraq, məsələn, bugün proses hardadır sualına cavab vermək üçün biraz tarixə ekskurs, yaxın tarixə ekskurs etmək lazımdır. Məsələ ondadır ki, üç tərəfli razılaşma ilə iki ölkə arasındakı delimitasiya və demarkasiya məsələləri, dövlət sərhədi tanınması, müəyyən olunması, çəkilməsi və s. mövzuları bir formada həll olmağa çalışırdı. Və bu çərçivədə də əslində ilk gündən üç tərəfli razılaşmaya görə üç ölkənin baş nazirlərinin müavinləri səviyyəsində bir komissiya formalaşdırıldı. Amma daha sonra Azərbaycan məhz prosesi iki tərəfli, daha faydalı formata cəlb etdi və bu daha faydalı format oldu. Aradan keçən son iki ildəki bu irəliləyişlər də onu göstərir ki, doğrudan da faydalıdır. Az öncə siz qeyd etdiniz görüşün 10-cu olması ilə bağlı ki, doğrudan da dövlət sərhədinin müəyyənləşməsi, delimitasiya, demarkasiya məsələləri üzrə komissiyanın 10-cu görüşü olmuş olsa da, amma bu delimitasiya və demarkasiya prosesinin necə olmasının reqlament qaydalarının təsdiqlənməsindən sonra birinci görüşüdür və əhəmiyyəti də əslində bundadır. Qeyd edim ki, çox saylı olaraq Ermənistan tərəfindən Ermənistan-Azərbaycan dövlət sərhədində istənilən kiçik hərəkətliklə bağlı manipulyasiyalar başlayırdı və biz dəfələrlə bunu görmüşdük, hətta mövcud müxalifət və yaxud da revanşist qruplar hakimiyyətə qarşı Ermənistan torpaqlarında Azərbaycana peşkəş verilib və s. kimi fikirlər səsləndirdilər. Paralel olaraq erməni lobbisi də sərhəddə istənilən kiçik irəliləyişi bir formada Azərbaycan suveren Ermənistan ərazilərinə girir kimi göstərməyə çalışırdı və əlbəttə bunun üçün Ermənistan-Azərbaycan sərhədindəki bu hərəkətliyi bir hüquqi çərçivəyə salmaq vacib idi. Bu mərhələ üçün hüquqi çərçivədən söhbət gedir. Çünki sülh sazişinin imzalanması ilə və ondan öncəki prosesdə də ki, biz hər iki dövlət bir-birinin ərazi bütövlüyünü tanıyıbdı. Amma bu mərhələ üçün bir hüquqi əsas lazım idi və bugün üçün Ermənistan-Azərbaycan dövlət sərhədində belə deyək də sərhədin müəyyənləşməsi üçün tək legitim sənəd avqustun 30-u hər iki ölkənin baş nazirlərinin müavinləri səviyyəsində təşkil olmuş komissiyanın sədrlərinin imzalanması ilə ortaya çıxmış sənəddir. Qeyd edim ki, bu sənəd daha sonra Ermənistan tərəfindən Ermənistan Konstitusiya Məhkəməsinin rəyinə göndərilmişdi. Məsələ ondadır ki, Ermənistan Konstitusiyası məhz bu sənədin Konstitusiyanın bəndlərinə zidd olmaması ilə bağlı bir rəyi nə az, nə çox bir aydan sonra verdi ki, bir aydan iki gün az. Eyni gündə də Ermənistan prezidenti onu imzaladı, baş nazir deyil prezident və ardınca da elə eyni gündə də Azərbaycan prezidenti o sənədi imzaladı. Prosesin daha irəliləməsi üçün, sürətlənməsi üçün bir prosesual addımları, sonra tənzimləyici mexanizmləri nəzərdə tutan bu sənəd çox vacib idi ki, hüquqi qüvvəyə minsin və artıq dünənə bu sənəd hüquqi qüvvəyə minib. Və o yüzdən sənədin hüquqi qüvvəyə minməsi günü Ermənistan-Azərbaycan sərhədində görüş, bu komissiyanın görüşü
bundan öncekilerden bundan fərqlənir və daha produktiv görüşdür. Görüşdə ümumilikdə dövlət sərhədlərinin müəyyən olunması, yəni hissə isə necə müəyyən olunması ilə bağlı prosesual qaydalar müzakirə olunub və prosesual qaydaların həm də tətbiq olunması yolları araşdırılıb. Qeyd edim ki, bu gün Ermənistan-Azərbaycan sərhədində bəlli mübahisə doğuran və doğurmayan ərazilər var və bəlli sərhəd xətləri belə deyək də mübahisə doğurmayanlar çoxdur və amma təəssüf ki, mübahisə doğuranlar da var və əsas danışıqlar da bu istiqamət üzrədir. Bir də dünənki görüşün ən vacib məsələsi əlbəttə kommunikasiyalarla bağlı idi. Bildiyiniz kimi kommunikasiyalar məsələsi Ermənistanın manipulyasiya etdiyi və adını Azərbaycan tərəfinin məsələn Zəngəzur koridoru dediyi qoyduğu üçün və Azərbaycan tərəfinin daha çox bunu daxili auditoriyasində ideoloji əsaslarda istifadə etdiyi üçün bir qısqanclıq, bir qıcıq formalaşdırmışdı. Amma ümumilikdə isə daha öncə də Ermənistan üç tərəfli razılaşmaya görə bu koridorlarla istər Zəngəzur koridoru olsun ki, biz adına Zəngəzur koridoru deyirik, istər isə də Meğri koridoru olsun ki, Naxçıvana gedən yolun mayan olması ilə bağlı öhdəlik və məsuliyyəti var. Amma məhz sülh sazişindən bu koridorlar məsələsinin, yəni kommunikasiyalar məsələsinin çıxarılması Azərbaycanın özünün istəyinin uğrunda olmuşdu. Onu da qeyd edim ki, bu çox da uzaq vaxtı yox, təxminən 1-2 ay bundan öncə olmuşdu. Onun da əsas səbəbi Azərbaycanın beynəlxalq hüquqa hörməti idi. Çünki Azərbaycan hesab edir ki, o ərazilər ki, müzakirə olunur kommunikasiya üçün, onlar suveren Ermənistanın beynəlxalq hüquqla tanınmış əraziləridir. Və əlbəttə orada müzakirələr sülh sazişinin mövzusu olmamalıdır. Ermənistanın özünün öhdəlik və məsuliyyəti olmalıdır və həm də qərar verici Ermənistan olmalıdır ki, sabah bizə qarşı ona hər hansı bir formada istifadə olunmasın. Və maraqlıdır, Yeganə xan, biz həm də onun şahidi oluruq ki, Ermənistan həm sülhə açıq olduğunu nümayiş etdirir. Amma eyni zamanda uzaqda durur. Bəli. Yəni, burada təbiidir ki, hamımız da bunu bilirik ki, təsir var digər kənar qüvvələrin. Və ümumiyyətlə, bu ikili oyun nə qədər davam edəcək və məqsədi nədir bu ikili oyunun aparılması? Bəli, 44 günlük vətən müharibəsinin bitməsi ilə artıq 5-ci ilə keçir bu məsələlər. Ermənistanın sülh sazişi ilə bağlı adımları bir adım irəli, bir adım geri, bir adım irəli, bir adım geri, amma mütləq hərəkətli olub. Hərəkətli olmasa, Ermənistanla hər hansı bir gələcək layihə, regionda hər hansı bir təhlükəsizlik məsələlərinin müzakirə olunması deyil Azərbaycanla heç kim aparmayacaq. Çünki, yəni deyil təkcə Azərbaycan, heç kim aparmayacaq. Çünki regionda bir 30 illik işğal tarixinə, təcrübəsinə malik, yəni qonşusunun torpağını işğal etmiş bir ölkə var. Yəni hörmətsiz bir ölkə bəli, kimi statusda bir göstərir. Bəli, və bu halda da həm baxmayaraq havadarları çoxdur və onu regionda digər oyunçulara qarşı regionun təhlükəsizlik arxitekturasına kənar qüvvələrin girməsi üçün istifadə olunur. Havadarları çoxdur, amma nəticədir. Nəticə yoxdur, əlbəttə yoxdur. Bilirsiniz, bu təxminən iki daşın arasına, məsələn, tikilmiş bir binanın arasına nə isə salmağa cəhd oxşur. Bu çox uzun cəhddir və çox uzun işləmək lazımdır. Nəzərə alsaq ki, bu tikili də kifayət qədər sabit və möhkəmdir. Bu deməkdir ki, bu həm də bu mərhələ üçün mümkünsüzdür, amma hər şey olunur ki, Ermənistanı istifadə etməklə bu təhlükəsizlik arxitekturasına kənar qüvvələr girsin. Sizin sualın bir neçə cavabı var. Ermənistan birinci nə görsədir, özünü sülhə razılaşırmış kimi sülhpərvər göstərir. Bu, Ermənistan hakimiyyəti üçün vacibdir, çünki Ermənistan hakimiyyəti şəxsən Nikol Paşinyan Ermənistan dövlətinin işğalçı mirasını öz üzərindən atmaq istəyir. Dövlətin üzərindən deyil, baxın, öz üzərindən atmaq istəyir. O göstərməyə çalışır ki, bu işğal onun deyil, ondan öncəki hakimiyyətlərin təşəbbüsü, seçimi və s. idi. Ki, əslində, bunun özü də manipulyativdir, çünki ən azından 44 günlük vətən müharibəsinin başlamasına səbəb olacaq adımları Nikol Paşinyanın öncəki hakimiyyətlər atmamışdı. Şəxsən özü atmışdı o Şuşa Ermənistandı deyə bir, Qarabağ Ermənistandı daha doğrusu deyə bir nöqtə qoymuşdu dırnaq arası, sonra da nöqtəsini özü də sildi belə. Və bu mərhələdə də Nikol Paşinyana həm də bu lazımdır. Paralel olaraq Ermənistana və Nikol Paşinyana şəxsən sülhpərvər olması müəyyən bir manövrlar, hərəkət manövrlar üçün beynəlxalq səviyyədə şərait yaradır. Və Ermənistan üçün hal-hazırki dövrdə bu manövrlar çox vacibdir. Birinci, iqtisadi gərilər gətirir bu manövrlar. İkinci, təhlükəsizlik məsələlərində möhkəmlənmə
əsasları formalaşdırır bu manövrların üzərindən. Üçüncüsü iqtisadi gəlirlər əldə edir və edir və etməkdədir. Ardınca Ermənistan dövlətinin özünə də bu vacibdir, yəni dövlətin üzərindən də bunun atılması vacibdir. Biz hər nə qədər biz bunu indi yetərincə dəyərləndirməsək də Ermənistan dövləti bir transformasiya mərhələsindədir və Ermənistan dövləti Paşinyanın timsalında bu lobbinin dominant diktəsindən kənarlaşma və müəyyən bir dövlətçilik təcrübəsi formalaşdırmağa can atır və bu izlənilir əslində bu proseslər, görsənilir ki, Nikol Paşinyan buna cəhdlər edir. Nə qədər uğurlu olur, olmur, bu ayrı bir mövzudur, amma var bu proses gedir. Üçüncü də əlbəttə bu əsaslar dediyim kimi regionda Ermənistanı gücləndirir, çünki regiona yerləşmə yolunda xüsusilə Gürcistandan sonraki, yəni seçkidən sonraki proseslərdə aktiv tərzdə Ermənistanı regionda öz nüfuzunu itirmiş qüvvələr iki əli tutacaq. Mən bir şey xatırlatmaq istəyirəm. Biz əslində mövzu deyil, sadəcə analogiya etmək istəyirəm ki, bizim izləyicilərimiz üçün aydın olsun. Məsələ ondadır ki, Ermənistan məhz bir anlamda, belə deyək də, göstərirdi ki, Avropa Birliyə yaxınlaşmaya özü can atır və Avropa Birliyi də göstərməyə çalışır ki, güya bu Ermənistan təşəbbüslərini özləri dəstəkləyir bu formada. Amma burada başqa bir məqam da var ki, biz qeyd etməliyik. Məsələ ondadır ki, məsələn, Ermənistanın bu mərhələdə Avropa Birliyi ilə yaxınlaşması həm də Avropa Birliyinin özünün təşəbbüsləridir. Gözümüzün qabağında Gürcistanla Avropa Birliyinin yaxınlaşması istiqamətində prosesləri 20 ilə yaxın izləmişik. Diqqətli Azərbaycan siyasəti izləyiciləri yəqin nədən söhbət açdığımı bilir və son proseslərdə də seçkidə məhz Gürcistanın məhz güya Avropadan kənarlaşması ilə bağlı bir məsələlərə görə cəzalandırılması təşəbbüslərini eşitməkdəyik. İndi izləmirik, amma hələlik eşitməkdəyik. Burada şərtlər var idi Gürcistan üçün daxili demokratiya, şəffaflıq, qanun aliliyi, Avropa Birliyi dəyərlərinin Gürcistan daxilində genişlənməsi və s. və ilaxır. Amma burada bir məsələ var idi ki, Avropa Birliyinin Ermənistana yaxınlaşmasına heç bir şərt yoxdur. Və biz əslində bu ən səmimi Avropa Birliyinin Ermənistanla bağlı təşəbbüslərini məhz Avropa Komissiyasının rəhbəri Ursula von der Leyen deyib ki, biz öz dəyərlərimizdən deyil, geopolitik maraqlarımız üzərindən Ermənistanla yaxınlaşmağa qəbul edirik. Və o yüzden bu sülh sazişi məsələsi, delimitasiya, demarkasiya məsələsi və s. və ilaxır Ermənistan üçün həm də Avropa Birliyi ilə yaxınlaşmaq üçün bir alət kimi istifadə olunur. Bu manövrları sadaladıqlarımdır. Üçüncü əlbəttə Amerika Birləşmiş Ştatları. Amerika Birləşmiş Ştatları Azərbaycana kötək və kökə siyasəti ilə qrup münasibətləri və son günlər bu daha aktiv. Son günlər demək, son illər bu daha aktiv hiss olunur. Amma Ermənistan bilir ki, Amerika Birləşmiş Ştatlarına məlumdur ki, regionda Amerika Birləşmiş Ştatlarının güvənli tərəfdaşı Ermənistan deyil. Heç Gürcistanda deyil. Azərbaycanda, çünki geniş qlobal layihələrdə, iqtisadi layihələrdə tərəfdaş Azərbaycandır. Belə deyək, hətta maliyyənin bölgüsündə tərəfdaş Azərbaycandır və s. və ilaxır. İndi burada yarım saat. Hər halda regionda da lider olmağı bəllidir. Bəli. Və bu yüzdən də Azərbaycanla sülh sazişində hər hansı bir təşəbbüsün olmaması Ermənistan üçün həm də Amerika Birləşmiş Ştatlarla münasibətlərin belə deyək də zədələyir. O yüzden bu da vacibdir. Ona göre sizin sualın cevabı ki, niye hem gösterir, hem de hem ireli gedir, hem de bir adım dala atır yanaşmasında Ermənistan üçün bu sadaladığı məqamlar vacibdir. Bir de ama daxildə axı erməni lobbisi hələ qruplarda güclüdür. Ermənistan hakimiyyətində kifayət qədər güclüdür. Kənarda kifayət qədər güclüdür. Nikol Paşinyan da lobbi ilə hesablaşmağa məcburdur. Amma bir az da Nikol Paşinyan hal-hazırki dövrdə erməni lobbisini gücün əlindən almaqla daxildə quruculuq, ideoloji quruculuq işlərinə baş vurub. Nə qədər uğurlu olacaq, olmayacaq ayrı bir mövzudur. Çünki bildiyiniz kimi ideoloji quruluş, iqtisadi quruculuqdan və yaxud da siyasi quruculuqdan fərqli olaraq zaman tələb edən məsələdir. Və burada Nikol Paşinyanın maliyyəsi o qədər uzun vaxtı yoxdur ki, özünün yəni erməni lobbisinin üzərindən bu növəsində Azərbaycan torpaqlarının işğal olunması, Türkiyədən torpaq iddiası və s. duran məqamların sındırılması ilə ideoloji əsas quraraq ideoloji növədə özünü qoysun. Təxminən bu Rusiyadakı
hökumət və rəhbər belə deyək də ideologiyası əsasında, yəni dövlət, hökumət yox, dövlət və rəhbər tandemini qurmağa çalışır Niko Paşinyan daxildə. Və o yüzden de belə deyək də bəzən Ararat Mirzayandan fərqli mesajlar eşidirik. Nikol Paşinyan bugün dediyini səhər fərqli interpretasiya edir. Küləkli istiqamətlərini dəyişir. Bəli, tez-tez, çox tez-tez. Və Yeganə xanım, Azərbaycan olduqca nüfuzlu bir tədbirə hazırlaşır. Bəli. Hamımızın bildiyi kimi möhtəbər COP29 məhz Azərbaycanda keçiriləcək, paytaxtımızda keçiriləcək və Ermənistan da məhz bu tədbirə qoşulacağını bildirmişdi. İştirak edə biləcəyini demişdi. Və əgər iştirak etsə, bu iki ölkə arasında münasibətlərə necə təsir edəcək, necə dəyişəcək sonra? Mənim fikrimcə, Ermənistan COP29 tədbirində iştirak edəcək. Çoxları elə düşünür ki, imtina edəcək, gəlməyəcək. Yox, mənim fikrimcə iştirak edəcək. Çünki Ermənistan həm də xoş məramı göstərmək istəyəcək Azərbaycanla. Və bu xoş məramı ondan Azərbaycandan çox, onun çox saylı beynəlxalq havadarları gözləyir. Baxmayaraq ki, biz siz beynəlxalq müstəvidə birbaşa oyunlardan kənarda bir də tərsinə oyunlar deyən, tərsinə oyunçular deyən oyunçular var və bu mərhələdə Ermənistanın COP29 çərçivəsində Azərbaycana gəlməsi, baxmayaraq lobby bütün dünyada anti COP29 tədbirlərinin, təşəbbüslərinin mərkəzində durur, amma Ermənistan orada iştirak edəcək. Hansı statusda iştirak edəcək, bu ayrı bir mövzudur. Onu qeyd edim ki, məsələ Azərbaycana COP29 belə deyək də çox yekdilliklə Azərbaycana bunun verilməsində ən az səsi məsələ Ermənistandan çıxmışdı və o dəstəkləmişdi. Paralel olaraq həm də Ermənistan-Azərbaycan nümunəsini təkrar etməyə çalışır və artıq biz bir neçə təşəbbüslər eşidirik ki, COP29-un prototipi qismində nələrsə, biomüxtəlifliyin dəstəklənməsi və s. bu istiqamətində tədbirlər keçirir. Nəzərə alsaq ki, Ermənistan hakimiyyəti Azərbaycanı bir neçə xətlər üzrə, təkrarlama üzrədir. Bir, mövcud ailəni təkrarlayır, rəhbər ailəni. Çünki Ermənistan hakim ailəsi azca qala özünü hər addımda Azərbaycan rəhbəri və ailə üzvləri atdığı addımlara oxşar nəyisə etməklə edir. Məsələn, biz bir xəstəxana açan kimi olar, səhər qaça-qaça gedib bir xəstəxana açırlar və səhər və ilaxır. Ardınca Azərbaycan dövlətinin addımlarını təkrar edir və onda qeyd edim ki, bu ona müəyyən bir balanslı əsaslar da verib. Təxminən informasiya dövründə doğrudan da kopyaların uğur qazanacağı bir mərhələyə gəlib çatmışıq və Ermənistan da bu kopyalarla uğur qazanır, belə deyək. O yüzden olacaq. Amma bu ümumilikdə Ermənistan-Azərbaycan arasında sülh sazişini yaxınlaşdıracaq mı? Ermənistan-Azərbaycan arasında sülh sazişini əsas bir mayna var. Bu mayna Ermənistan Konstitusiyasının əsas bəndidir. Onun kənarda, bəli, onun kənarda atılacaq istənilən addım, göstərilən istənilən xoş məram, nə edən xoş məram bu sadəcə imitativ yanaşmadır. Və burada onu da qeyd edim ki, Ermənistan Konstitusiyasının heç də Azərbaycana görə deyil, özünün daxilinə görə dəyişməlidir. Çünki Konstitusiya həm də qeyri-legitimdir, çünki Konstitusiyanın preambulasında istinad olunan sənəd artıq yoxdur. Yəni bu Konstitusiya bugün yetkin deyil, tam deyil. Konstitusiyanın istinad etdiyi sənəd yoxdur. Bu deməkdir ki, referendum olmalıdır, referendumdan konstitusiya dəyişməlidir və ən əsası Ermənistan öz üzərindən, Nikol Paşinyan öz üzərindən bundan öncəki bu işğalçı tarixi atmaq üçün konstitusiyadakı əsas bəndlər götürülməlidir. Çox sağ olun, Yeganə xanım. Siz sağ olun. Təşəkkür edirəm. Dəvətinizi qəbul edib gəldiyinizə görə və belə ətraflı suallarımızı cavablandırdığınıza görə. Bir daha xatırladım ki, Real Intervyunun qonağı siyasi ekspert Yeganə Hacıyeva idi və biz onunla Azərbaycanla Ermənistan arasında hələ də imzalanmayan sülh müqaviləsindən danışdıq.